Salam değerli izleyiciler, her birinizin her vakti hayır olsun. Gördüğünüz gibi yine buzov çekilişindeyiz. Ukrayna'dan seher seher buzovlar gelipti. Seher mi gelip yoksa akşam mı gelip de bilmiyorum daha doğrusu. Yakin ki sehere yakın gelmiş olar. Çünkü biz akşamdan dediler gelir. Bu da nömrəsi, yani maşının. Ukrayna seriyasıyla, Ukrayna nömrəsiyle. Gidelim indi buzovlarımıza baxaq görək necə buzovlardır. Allah xeyir bərəkət versin alana da satana da. Almaq istəyən olarsa videomuzu axıra qədər izləyin. Buzovlar haqqında dəqiq məlumat verəcəkdir gətirən insanlar inşallah. Necə buzovlardır, hansı xüsusiyyətlərə malikdir onlar haqqında öyrənin. Bilmədiklərinizi şərhlər bölməsində yazın. Daha ətraflı məlumat üçün əlaqə nömrələri yerləşdirilibdir. Alt bölmədəki nömrə onlarınkidir. Oradan əlaqədə saxlaya bilərsiniz. Aleyküm qardaş. Aleyküm sağ ol. Allah xeyir versin. Sağ ol, çox sağ ol. Alıcısız deyəsən, elə mi? Laf gözəl. Buzovlar almışsınız. Bəli. Neçə dənə buzov aldın bugün? Bugünləri 5 dənə dişisini almışam, 2 dənə erkən. Simental almışam. Qəşək simentallardır, xoşum gəldi. Ancaq simental mı yoxsa? Ancaq simental almışam. Bu seçdiklərin sizinkilər. Bəli, bəli, bu 7 dənə mənimdir. Laf yaxşı. Ha, xeyirli olsun. Gəlib almışdım, yardımdan gəlmişəm bura. Gəlib almışdım, yenə gəlib alıram. Xoşum gəldi, yaxşıdır. İzləyicilər də alsalar daha yaxşı olar. Necədir, saxlanma şəraiti nətərdir? Necə saxlamaq lazımdır bunları? Normal, yaxşıdır. Saxlamaq... Yəni necə saxladınız siz? Birinci növbədə isti soğuqdan gözləyəsən, yeməyinə fikir verəsən. Nə verirdiniz yəni aparanda bunlara? Aparanda heç nə, süd verirdim. Şulka patron deyilən şey var, ondan verirdim. Ot. İmişli yemiş, şəkər yemiş, imişli şəkər yemiş. Ondan yaxşıdır. Allah hamıya xeyir versin, biz de onun içində. Satmışsınız mı aldıqlarınızı yoxsa? Satmıram, özüm üçün saxlamağa alıram. Yox, əvvəl aldıqlarınızı. Yox, qalır, qalır, qalır. Siz artırmaq üçün alırsınız? Bəli, artırmaq, fikrim artırmaqdır. Fikrim, yerli mallarım da var. İndi onları da yavaş-yavaş sıradan çıxardacağım, ancaq simental. O bilər böyüdüm əvvəl aldıqlarınız? Böyüdü, normaldir, belənçi idi, normaldir. Neçə ay onları almışsınız? Onları 40 gün, 45 gün danılardı. Yox, əvvəl aldıqlarınız? Onları bir 15 gün olar. Hə, təzə almışsınız. Bəli, bizim keçəndən almışsınız. Bəli, yox, yox, təzədir. Hamısı təzədir, xeyirli olsun. Qəşək danılardı. Allah xeyrinizi versin. Sağ ol, çox sağ ol. Amin, amin, amin. Sütü da bu qablarda verirsiniz. Bir dənə buzova nə qədər süt verirsiniz? Bir dənə buzova 2 litr səhər, 2 litr axşam. Bunlar 20 litrlardır, 2 litr səhər. Bəs balacalara necə? 1 litr yarım axşam, 1 litr yarım səhər. Hə, balacalara az verirsiniz. Baxın, dəyərli izləyicilər, belə böyükləri də var. Böyüklər, hansısa bunlar ucu? Bəlkə də 2 aylıq olar, bəlkə də çox olar. Qiymətləri necə başlayır? Budur, simental. Qardaş, qiymətləri necə başlayır? Salamun aleyküm qardaşım. Allah xeyir versin. Allah xeyir versin. Yenə buzovlarımız gəlibdi. Ukraynadan gəldi bunlar da. Siz ancaq Ukraynadan mı gətirirsiniz, yoxsa başqa ölkələrdən də olur? Ancaq Ukraynadan gəlir. Çox gözəl. Bu səhər gəldi buzovlar. Bəli, səhər saat 8 idi. Ona görə biraz yorunubdur buzovlar. Südlərini içiblər, yatırlar. Yer izdirilib. 180 dənə mal idi. 20-sini, 25-ini satmışdı. Hə, gələn kimi klientlər zəngi, mənə də zəng vurmuşdular ki, yerində götürmək istəyirik. Gələn kimi götürənlər də olur. Allah alana da, satana da xeyir versin. Hər sortda var. Həmən şəkim, neçə dəfə çəkiliş eləmişsiniz. Hər bir sort buzovlarda özünüz görürsünüz. Bəhruz qardaşım, ola bilsin ki, bu dəfəki izləyicilərimiz ötən videolarımızı izləməyibdir. Bunların da yenə haqqında məlumat verir. Növlərini siftə deyin, hansı sortlardır bunlar? Qardaş, simentaldır, abardindir, şarulidir, bax, ağ qulaqdır, libidindir.
Her bir sortta var da, karışık bu, nasıl inanmalı. Her bir sort var, her bir sort. Her sorttan değersiz var. Her sorttan var hayvanlar. Bunların erkeği de var, dişisi de var. Dişimiz bu defa azdı yani, erkek de çoktu. Erkek de çoksa ha. Var içinde, namazımız var. Son defa 5 tane var. Yani bir erkeğinle dişinin kıymetlerinde fark var mı yoksa? Yok, farkı yok. Yine aynı kıymetlerdi ha. Dişiler süt diye necədir yani, süt verimli? Çok güzel. Yaxşı süt verirler mi yani görəsən dişiləri? Çok ha. Güzel. Ha, demin. Bəyək çəkmiş, yeyib yoxdur ayaqüstü olanlardan. Bak bu qara sort var ha, boz daha doğrusu, qaradır boz. Bu, bu şivesi de bu. Bak bu şives sortudur. Şives sort. Ha, bir de bak bu böyle birisi. Bu damazlıqdır bak o. Bu damazlığa yaxşıdır. Bak bu damazlıqdır. Ha, ha. De bak bu ala var ha. De bu. Simental. Simental cinsidir. Simentalda deyəsən 2 dənə növ var yoxsa simentalın çox növləri var? Simentalda 2 dənə növ var. Biri var ki atası simental, anası qarışıq yerrimal olur. Təmiz simental qardaşdır. Görürsən daşı adi böyründə çəkir. Dedi. Ha. O sifəti kirli olan. Aha. Təmiz simental. Bu da simental gedir. Burası dönmə deyirlər. Bizim dildə də dönmə. Məsələn atası simental olur, anası yerrimal olur və belə. Hamısı miyasnikdir. Yəni ətdik mallardır. Ətdik mallardır. Ətdik mallardır. Burası yorğunluq durğuzmuruq. Səhər gəlib əmizləmişik. Bunların neçə aylıq olduğunu da deyim sizə. Qardaş, bu resimizdə bir aydan başlayır, 4 aya qədər. 4 ay yarım. 4 aylıq buzovlarınız da var hətta bu. Bax görsən bu 4 aylıq buynuzlu var, ot da yeyir. Bunların həm də buynuzlu, buynuzsuz növləri də var da. Hə, də o şey gedir, nə deyirlər ona, yadımdan çıxdı. Halla var sortu deyirlər. Hə, halla var. Buynuzsuz. Allah xeyir versin. Allah Allah xeyir versin. Satana Allah xeyir versin. Allah Allah. Heyvanlar xeyir versin. Satana Allah xeyir versin. Bunlara nə vermək lazımdır? Bax aldıq, apardıq. Bax, litr yarımdan başlayırsan. 2 litr səhər, 2 litr axşam süd. Balacalarına litr yarım səhər, litr yarım axşam süd. Otu deyə bax bu formu qabağında. Ot pastanı gərək olsun. Su içmək necədir? Ortalar su verirsən 1 litrdən hələ ki. Bu böyüklərə ücret 3 litr verirsən böyüklərə, ot yiyənlərə. Hə. 3 litrə hər gün ot 3 litr verirsən. Bunu açıq havada saxlamaq necə? Yəni kimsə istəyər açıq. Havalar o şeydir, nədadır sən belə. Açıq havada olacaq. Yəni pərdə yox, açıqda saxlaya bilər. Üstü bağlı olsun, yağış gün vurmasın, yağış vurmasın. Ümumiyyətcə fərqi var bu bizim yerli sort mallarla bunların saxlanma şəraitində. Saxlanma şəraitində yox, gəlim. Yəni gəlim. Bizimki məsələn 2 il saxlayırsan, bunu saxlayırsan 1. Ətin tutmağına görə. Qəşəng sortlardır. Bu da simental gedir, ağ olan. Almaq istəyən olarsa, hara gəlsin? Ağdam rayonu Qaradağlı kəndidir, amma tanınmış yaxın 3 kilometr olduğuna görə Ağcabədinin Hindar kəndidir. Hindar qəsəbəsinə daha yaxınsınız. Ancaq ki, elə İzləyicilərimiz var ki, gələ bilmirlər. Yəni bura biraz çətin olur. Video ilə çəkirik məsələn WhatsApp-la. Video ilə çəkib göndəririk ki, bax bu formu, bu formu mallar. Qiymətin razılaşırıq, göndəririk ünvanla. Ünvanla. Bəli, lokalda verirlər. Bəs hansı bazarlarda sizi gəlib görə bilərlər, tapa bilərlər? Bazarlarda demək olar ki. Dedim, Gəncədir, Şəkidir, Bərdədir, Ağcabədidir, İmişlidir, Füzulidir. Bu zonalar. Bu zonaların hamısında olur. Olursuz. Lənkərandan çox yazırlar. Onlar da istəyir. Deyir üç tərəfdə deyir. Qardaş, ancaq İmişli bazarı onlara daha yaxın olur. Biraz yaxındır. İmişlidən bizə 100 kilometrdir. Mallarımız da görsün, gəlirsiz, alıcanınız sağ olsun, çəkirsiniz.
Bəli, izləyicilərimiz üçün də asan da olur, yəni burdan. Bəli, görməyənlər, bilməyənlər, eşitməyənlər görür, bilir. Yəni video efirə gedəndən sonra lap özləri də oradan videodakının şəklində ata bilər sizə ki, bu buzovu mən istəyirəm. Yəni tez efirə gedən gündən bir gün, iki gün sonra. Hə, çünki burada satışlar tez-tez gedir. Gün ərzində sizin qapıdan gəlib götürürlər özləri. O keçən elin işi. 10 ildir bu qapı buzov satır. Baxayım, yenilə bu firma. Hə, lap yaxşı, lap gözəl. Yəni Allah eləsin ki, elə davamı da olsun. İstanbul buzov satırdıq qabaq. 3 il, 4 il bundan qabaq. İndi... Yəni onların fərqləri var mı Gürcüstan buzov oynamaları, yoxsa? Çox. Çox fərqi var, qardaş. Onlar da yəni bu sortlardan idi, yoxsa başqa sortdur onlar? Sort. Hə, onların sortu başqa sort. Hə, yerli heyvanlar da o. Bizdəki yerli heyvanlar da Gürcüstan eyni şeydir. Hə, Allah xeyir versin, qardaşım. Sağ ol, qardaş. Əlavə eləmək istədiyiniz nəsə varsa, buyurun. Allah canınızı sağ eləsin. Allah kömək olsun. Hə. Alana da xeyir versin, satana da. Amin, amin. Buyursunlar, gəlsinlər bu qapıya. Öz seçimlərini eləsinlər. Bəli. O işdən də öylə qarala, yəni başımız çıxarsa, o işdən də öylə qarala, dönmək. Simen qalma, Ukrayna yeri səhətini dönmək. Qəşək buzovlardır, ağ kiprik. Də qıvırcıq ağ kiprik deyirlər. Simental da yəqin bunlar növləri, simental növləri. Səhər-səhər düşübdü. Hamısının qulağında bir qalıb. Kası var.